2025-ci ildə sanki daha çox tanınmışlarımızı itirdik. Bu il incəsənət, mədəniyyət, ədəbiyyat, siyasət və elm sahələrində tanınmış bir çox simalar dünyasını dəyişdi. 2025-ci il başlayar-başlamaz tanınmış aktyor Bozbaş Pictures layihəsində canlandırdığı ağsaqqal və əzəmət obrazları ilə bir çoxlarımızın üzünü güldürən Azər Baxşəliyev uzun sürən xəstəlikdən sonra həyatını itirdi. Bu hadisədən 10 gün keçməmiş aktrisamız Çimnaz Sultanova qəfildən dünyasını dəyişdi. Əsasən Vicdan Haqqı serialındakı rollarıyla tanınan sənətçi 15 yanvar tarixində bu dünyadan köçdü. 3 gün sonra 18 yanvar tarixində isə ölkənin tanınmış iş adamı Azərsun Holdingin qurucularından biri xeyriyyətçi Abdulbari Gözəl vəfat etdi. Görkəmli balet ustası, pedaqoq, xalq artisti, dövlət mükafatı laureatı, şöhrət ordenli Tamilla Şirəliyeva isə 12 mart 2025-ci il tarixində ömrünün 79-cu ilində vəfat etdi. Bundan 4 gün sonra istedadlı kino aktyoru Ənvər Həsənovun ölüm xəbəri gəldi. 16 mart 2025-ci il tarixində 75 yaşında vəfat edən Həsənov, Uşaqlığın Son Gecəsi filmindəki Murad obrazı ilə Azərbaycan tamaşaçılarının sevgisini qazanıb. Digər ölüm faktı apreldə qeyd alındı. Keçirdiyi əməliyyatdan sonra iflic olub komaya düşən Azərbaycan Dövlət Akademik Musiqili Teatrının aktyoru Möhlə Mirzəliyev 28 apreldə vəfat etdi. Azərbaycan Müdafiə Nazirliyi Mətbuat Xidmətinin keçmiş rəisi Polkovnik Leytenant şair publisist Ramiz Məlikov uzun sürən xəstəlikdən sonra 19 iyun 2025-ci ildə 87 yaşında vəfat etdi. Ramiz Məlikov vaxtilə həm də Azərbaycan televiziyasında uzun illər apardığı Hünər Hərbi Vətənpərvərlik proqramı ilə də yaddaşlarda qalıb. Uzun illər Milli Məclisin deputatı olmuş siyasətçi Xan Hüseyn Kazımlı isə 24 iyul 2025-ci ildə dünyasını dəyişdi. Bundan bir həftə keçməmiş avqustun 1-də tanınmış xanəndəmiz Arif Babayev vəfat etdi. 2 gün sonra isə xalq yazıçımız Elçin Əfəndiyevi də itirdik. 25 il baş nazirinin müavini olmuş Əfəndiyev Azərbaycan ədəbiyyatının da görkəmli nümayəndələrindən biri idi. Yazıcı, tərcüməçi, Şərəf ordenli ədəbiyyat xadimi Vidadi Babanlı da avqust ayında dünyasını dəyişdi. Vicdan Susanda romanı və bir çox digər əsərləri Azərbaycan nəsrinin klassik nümunələrinə çevrilən Babanlı 16 avqustda bu dünyadan köçdü. Tanınmış teatr və kino aktyoru Murad Yegizarov 13 sentyabr 2025-ci ildə uzun sürən xəstəlikdən sonra Almaniyada dünyasını dəyişdi. 86 yaşında həyatla vidalaşan aktyor Böyük Dayaq, Ulduz, Arşın Malalan, Bir Cənub şəhərində, Ən Vacib Müsahibə və s. filmlərdə maraqlı rollar oynayıb. Qəfil ölüm 29 sentyabrda Cabir İmanovu da yaxaladı. Tanınmış aktyor Parniz Baku KVN komandasının üzvü, Azərbaycanın əməkdar artisti olan Cabir İmanov idman zalında ürək tutmasından həyatını itirdi. Bir neçə gün sonra, daha dəqiq 3 oktyabr 2025-ci il tarixində Azərbaycanın sabiq Səhiyyə naziri Oqtay Şirəliyev də dünyasını dəyişdi. Yadda qalan səsi ilə tanınan xalq artisti, səhnə və dublyaj ustası Əminə Yusif qızı da sabiq nazirin ardınca, daha dəqiq 9 oktyabr tarixində vəfat etdi. Bir neçə gün sonra isə, yəni 13 oktyabr tarixində ədəbiyyat və mədəniyyət sahəsində fəaliyyət göstərən ziyalı, yazılı ədəbi irsinin qorunması və təbliği istiqamətində mühüm işlər görən Əli Səməd Kür də vəfat etdi. Xalq artisti şöhrət ordenli Tarzən Ramiz Quliyev isə bu hadisədən 2 gün sonra 15 oktyabr tarixində müalicə aldığı xəstəxanada vəfat etdi. Əməkdar artist, Akademik Milli Dram Teatrının aktyoru Rəşad Bəxtiyarov oktyabr ayında vəfat edən son tanınmış oldu. Aktyor uzun sürən xəstəlikdən sonra 16 oktyabr tarixində 47 yaşında evində dünyasını dəyişdi. Noyabr ayında dünyasını dəyişən ilk məşhur isə əməkdar artist Vahid Əliyev oldu. 6 noyabr 2025-ci il tarixində dünyasını dəyişən əməkdar artist Sübhün Səferi, şəkilçi və şəkilçi, Tələ, Yalan, Yapon və Yaponiyalı kimi ekran işlərində və digər rollarla yadda qalacaq. Əməkdar artist Şuşa Dövlət Musiqili Dram Teatrının direktoru Yadigar Muradov da bu ilin noyabrında dünyasını dəyişdi. Qeyd edim ki, bu ilin 4 oktyabr tarixində xəstəxanaya yerləşdirilən aktyor 18 noyabrda elə orada vəfat etdi. Səhəri gün isə xalq artisti rəqqasə Roza Cəllova dünyasını dəyişdi. O, noyabrın 19-da 96 yaşında Bakının Səbail rayonunda yaşadığı mənzilində vəfat etdi. Bu hadisədən 3 gün sonra isə, yəni 22 noyabr tarixində şair Qəzəlxan Arif Buzovnalı yaşadığı evdə vəfat etdi.
Qeyd edək ki, Arif Buzovnalı 1972-ci ildə Bakının Buzovna qəsəbəsində anadan olub. Tanınmış qiraətçi əməkdar müəllim Nadir Hüseynov da bu il həyata vida edənlər sırasındadır. O 14 dekabr 2025-ci il tarixində avtomobili idarə edərkən sükan arxasında ürəyi dayandı və daha sonra avtomobil idarəetmədən çıxaraq maneəyə çırpıldı. Bu ölüm xəbərindən 5 gün sonra dekabrın 19-da meyxanaçı Ağa Kərim də bu dünyadan köçdü. O 2017-ci ilin martında beyninə qan sızmasından sonra uzun illərdir ki, yataq xəstəsi idi. Dünyasını dəyişən məşhurlarla yanaşı 2025-ci ildə dünyaya gələn məşhurların övladları da oldu ki, onları da sonunda xatırlatmaq istədim. Belə ki, ötən il müğənni Alma xanım, Talib Talih, İlkin Əhmədov, meyxanaçı Baləli, idmançı Hidayət Heydərov və digər bir çox məşhurların övladı dünyaya gəldi. Hər il olduğu kimi bu ildə dünyamızdan minlərlə insan getdi, minlərlə gəldi. Allah ölənlərə rəhmət, yerdə qalanlara isə can sağlığı, uzun ömür nəsib etsin.